Abşeron dairəvi yolu xətti üzrə hərəkət edən qatarların sayı artırılıb. Bu barədə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən məlumat verilib. Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən ölkəmizdə karantin rejimi müddətinin iyunun 15-nə də uzadılması və tətbiq edilən məhdudiyyətlərin bir qisminin yumşaldılması ilə əlaqədar Abşeron dairəvi dəmir yolu xətti üzrə hərəkət edən qatarlara tələbat çoxalıb. Bildirilib ki, həmin istiqamətdə sərnişinlərin karantin qaydalarına uyğun hərəkətlərinin təmin edilməsi və sıxlıq yaşanmaması üçün qatarların sayı artırılıb. Bu məqsədlə Bakı-Xırdalan-Sumqayıt-Bakı, Bakı-Pirşağı-Sumqayıt-Bakı elektrik qatarlarının hərəkət cədvəlində dəyişdirilib.